Axşamınız xeyir olsun əziz tamaşaçılar. İlin son ayının ilk diqqət efiri başlayır. Geridə qoyduğumuz həftənin önəmli hadisələrinə diqqət çəkmişik. Odur ki, əməkdaşlarımızın maraqlı araşdırmaları var. İzləyək. Əziz tamaşaçılar, bəzi dövlət qurumlarındakı korrupsiya, vəzifəli şəxslərin büdcə vəsaitini mənimsəməsi halları və buna qarşı aparılan əməliyyatlar cəmiyyətdə hər zaman geniş müzakirə mövzusuna çevrilir. Ötən həftə Naxçıvanın Maliyyə Naziri Rafael Əliyevin həbsi, ona qarşı irəli sürülən ittihamlar isə müzakirələri daha da artırıb. Bu, son vaxtlar aşkarlanan ən böyük mənimsəmə və israf etmə halıdır. Söhbət 144 milyon manat vəsaitdən gedir. Əslində, buna qədər də müxtəlif qurumlarda, yerli icra hakimiyyətlərində belə əməliyyatlar aparılıb, mənimsəmə halları ifşa edilib. Bu yaxınlarda Mədəniyyət Nazirliyi, Dövlət Gömrük Komitəsi, Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxslərinin həbsini misal göstərmək olar. Amma görünür, bu cür həbslər, cinayət əməllərinin ifşa edilməsi bəzi məmurlara dərs olmur. Bəs dövlət qurumlarında korrupsiyanın kökünü kəsmək üçün nə etmək lazımdır? Bunun üçün Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi hansı addımları atır? Tehran Orucoğlu açıq qalan suallara cavab axtarır. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə Azərbaycanda sözdə yox, əməldə aparılır. Bu mübarizə xalq tərəfindən yüksək qiymətləndirilir. Mən millərlə məktub alıram vətəndaşlardan. Onlar mənim bu addımlarımı alqışlayır və eyni zamanda bəzi məsələlərə diqqətimi çəkir və şadam ki, son vaxtlar ictimai nəzarət mexanizmi daha da mütəşəkkil forma alır. Mən bunu alqışlayıram. Bəli, korrupsiya və rüşvətxorluqla mübarizə bu gün də dövlətin əsas hədəflərindəndir. Elə Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 4 aprel tarixli sərəncamını xatırlamaq kifayətdir. Korrupsiyaya qarşı mübarizənin gücləndirilməsinə dair 2022-2026-cı illəri əhatə edən bu çoxşaxəli milli fəaliyyət planı müxtəlif qurumların korrupsiyaya qarşı mübarizə səylərini birləşdirməyə xidmət edir. Eləcə də korrupsiyaya qarşı mübarizənin bütün dövlət strukturları və vətəndaş cəmiyyəti institutları ilə birgə sistemli və əlaqəli şəkildə gerçəkləşdirilməsinə imkan yaradır. Korrupsiyaya qarşı mübarizə həm insanların müvafiq xidmətlərdən, müvafiq strukturlardan rahat şəkildə istifadə edilməsinə, öz müraciətlərinə cavab alınmasına yol açır. Həm də ki, iqtisadiyyatın şəffaflaşmasına bir töhfədir və şəffaf iqtisadiyyatın qurulması dövlət büdcəsinin qeyri-neft sektor üzərində formalaşmasına yol açır və bu da hər bir vətəndaşın rifahının yaxşılaşmasına xidmət edir. Təəssüf doğuran məqam isə bu halların hələ də baş verməsidir. Hazırda da istər Dövlət Təhlükəsizlik Xidməti, istərsə də Baş Prokurorluq yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsi sözü gedən hallarla bağlı mübarizə tədbirlərini gücləndirib. Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin son 3 ilin statistikası vəziyyətin ciddiliyindən xəbər verir. 2020-2022-ci illərdə Baş İdarə tərəfindən 1057 vəzifəli şəxs barəsində 640 cinayət işinin ibtidai istintaqı tamamlanaraq baxılması üçün müvafiq məhkəmələrə göndərilib. Həmin cinayətlər nəticəsində dövlət, bələdiyyə və xüsusi mülkiyyətə ümumilikdə təqribən 344 milyon manat ziyan vurulması müəyyən edilib. Bu ilin 11 ayı ərzində Baş İdarə tərəfindən 256 vəzifəli şəxs barəsində 186 cinayət işinin ibtidai istintaqı başa çatdırılmışdır və baxılması üçün aidiyyət üzrə məhkəmələrə göndərilmişdir. Həmin cinayətlər nəticəsində ümumilikdə dövlət, xüsusi və bələdiyyə mülkiyyətinə 66 milyon manat ziyan vurulması müəyyən edilmişdir ki, ibtidai istintaq dövründə həmin ziyanın 48 milyon manatının ödənilməsi təmin edilir. Korrupsiyaya qarşı mübarizə baş idarəsində il ərzində ortalama hesabla, orta hesabla görsək 8-10 min sayda müraciət daxil olur ki, bunların sırasında həm qaynarxa vasitəsinin daxil olan müraciətləri daxildir, eləcə də ərizə və şikayətlərlə bağlı olan müraciətlər daxildir. Artıq media qurumlarında korrupsiyaya bağlı işıqlandırılan hallarla bağlı da əgər cinayət tərkibi olduğu halda belə deyə araşdırılaraq istintaqın aparılması təmin edilir. Korrupsiyaya qarşı mübarizə müxtəlif növ tədbirlərlə həyata keçirilir. Bəzən bir faktın üstünün açılması aylarla davam edir. Korrupsiyanın pozmalarına yol vermiş vəzifəli şəxslərin barəsində digər məsuliyyət tədbirlərinin tətbiqi məqsədi ilə də tədbirlər həyata keçirilir. Yəni qanunvericilikdə nəzərdə tutulmuş prokuror təsir tədbirləri vardır ki, bu təqdimat, xəbərdarlıq və digərlərə aiddir. Bunlar tətbiq edilir və bir növ korrupsiyaya şərait yaradan halları aradan qaldırmaq məqsədi
daşıyır və eyni zamanda həmin hüquq pozmalara yol vermiş şəxslərin barəsində cinayət deyil, digər hüquqi təsir tədbirlərinin, məsuliyyət tədbirlərinin tətbiqi nəzərdə tutulur. Vətəndaşların da korrupsiya və rüşvətxorluqla mübarizədə fəal iştirakı olduqca vacibdir. Son illər bu istiqamətdə maarifləndirmə tədbirləri müsbət nəticələr verib. Bəzən vətəndaş korrupsiya faktının şahidi olsa da, həyatı təhlükə olduğunu düşünərək adiyyatı qurumlara məlumat vermək istəmir. Lakin bu istiqamətlər üzrə də vətəndaşların hüquqları, yəni bəzən anonimliyi, bəzən də təhlükəsizliyi yüksək səviyyədə qorunur. Vətəndaşların yazılı müraciətləri, eyni zamanda da baş prokurorluğun və baş dairənin nəzdində fəaliyyət göstərən əlaqə mərkəzləri, hansı ki onlardan biri 961 çağrı mərkəzi, digəri isə 161 əlaqə mərkəzidir. Eyni zamanda da elektron vasitələrlə baş prokurorluğun sahibinə və yaxud da baş prokurorluğun elektron ünvanlarına müraciət edə bilərlər. Əgər onlar özləri üçün təhlükə görərlərsə, təhlükəsizliyin təmin edilməsi üçün dövlət orqanının təminatını da belə deyək, xahiş edə bilərlər. Bugün aparılan mübarizə tədbirləri yalnız həbslərlə yekunlaşmır. Dövlət strukturlarının yeni standartlara cavab verən idarəetmə sisteminə keçidi də sözü gedən halların minimuma endirilməsinə şərait yaradır. Burada xüsusi bir modellər var, əslində asan modeli var. Bilirsiniz ki, son dövrlərdə vergilərdə xüsusi islahatlar aparıldı, hansı ki, əvvəllər tam başqa bir şəkildə idarə olunurdu. Yəni bu modelləri artıq bütün qurumlarda düşünürəm ki, tətbiq etmək olar ki, məhz şəffaflığa nail olaq və bu cür hallarla, neqativ hallarla, yəni korrupsiya halları ilə rastlaşmayaq. Dövlət strukturlarında daha da gənc, təmiz qadrlara üstünlük verilir. Korrupsiyanın hərəkətləri azalmağa doğru gedir, artmır. Yəni, dövlət başçısı da hər bir təşkilata, yerli və yaxud da mərkəzi icra hakimiyyəti orqanına rəhbər təyin edəndə, sərəncam imzalayıb onu qəbul edəndə, bir nömrəli verdiyi tapşırıq təmiz işləməkdir, xalqa xidmət göstərilməsidir. Hazırda Milli Məclisin müzakirə mövzuları arasında korrupsiya və rüşvətxorluqla məşğul olan dövlət məmurlarının həbs müddəti və onların bir müddət sonra əfv edilməsi ilə bağlıdır. Xalqın pulunu mənimsəyən, kreslolarını daimi hesab edərək dövlətə zərər vuran korrupsiyonerlər əfv edilməyə bilər. Korrupsiya qurşanmış və rüşvətxorluqla məşğul olmuş dövlətin inamını öz şəxsi maraqlarına, səlahiyyətlərinə, öz şəxsi məqsədlərinə istifadə etmiş şəxslərin əfv olunması qəbul edilən deyil. Və mən düşünürəm ki, bu şəxslər hətta dövlətə dəymiş ziyanı sonuncu qəpiyinə qədər qaytarsa da, onların cəza müddətləri başa çatsa da, onların sonradan Azərbaycan cəmiyyətində, yenidən dövlət qulluğunda və bu cür səlahiyyətli vəzifələrə qayıtmasına məncə imkan vermək olmaz. Biz şahidi olduq torpaqlarımızın böyük bir mühüm hissəsi işğaldan azad olundu. Həmin bölgələrdə yeni idarə etmə modeli tətbiq olundu. Bundan sonra da hansı ki Qarabağda tətbiq olunan yeni idarə etmə modeli bütün ölkə miqyasında həyata keçiriləndə rüşvətlə bağlı, korrupsiya ilə bağlı addımların da nəticəsini daha ciddi və daha böyük şəkildə müşahidə eləmiş olacaq. Bu insanlar həbs müddəti uzun olmalı və hətta dediyiniz kimi əfv və yaxud da amnistiya məsələlərində onların düşməsi bir neçə il gec həyat keçirilə bilər. Yəni, buna da baxılması mümkündür. Parlament çox rəngli yerdir, sistemdir və orada insanların, deputatlarımızın bir çox fikirləri var. Onlara bir müzakirə olunur. Gələcəkdə belə məsələlərə də baxılması mümkün ola bilər. Ölkə başçısının yeni təyin etdiyi bir çox kadrları şəxsən qəbul etməsi və onlara şəffaf işləməyin, xalqa xidmət etməyin vacibliyi ilə bağlı səsləndirdiyi fikirlər də bugün müxtəlif vəzifələrdə təmsil edilən məmurlara ciddi mesajdır. Təbiidir ki, nəfsinə qalib gələ bilməyən şəxslərin aqibəti heç də yaxşı olmur. Yəni, yeni vəzifələrə təyin olunan gənclərin də böyük əksəriyyəti bu etimadı doğurdular. Ancaq çox təəssüflər olsun ki, bəzən nəfs məsələsi var, nəfs üstün gəlir. Bəzən çox təəssüflər olsun ki, şəxsi maraqlar üstün gəlir. Bəzən təəssüflər olsun ki, bir müddət sonra düşünürlər ki, o kreslo onların ömürlük qismətinə yazılıbdır. Bu cür yoluna azmış həmin məmurlar da gecə-tezi öz cəzalarını alırlar. Dövlət büdcəsində nəzarət var, dövlət büdcəsinin idarə olunması var. Yəni bu kimi məsələlərdə hesab edirəm ki, digər icra başçıları da yəni çox diqqətli olmalıdırlar. Yəni bu gün artıq bilirsiniz ki, bütün nə ki sifarişlər var, xidmətlər var, hər biri e-tender vasitəsilə həyata keçirilir və o e-tenderə də xüsusi bir qurum var, hansı ki
qurum İqtisadiyyat Nazirliyinin nəzdində demək nəzarət edir. Bugün yerlərdə aparılan kadr islahatları, korrupsiya ağlarının sıfıra indirilməsi, rüşvətxorluğun kökünün kəsilməsi hər bir Azərbaycan vətəndaşının rifahı üçün hesablanmış addımlardır. Əgər görülən tədbirlər vətəndaşlara hesablanırsa, bu zaman insanlar da ayıq-sayıq olmalı, belə hallarla qarşılaşdıqda və özləşdikdə adiyyatı orqanlara məlumat verməlidirlər. Rüşvətxorluqla mübarizə yalnız bu istiqamətdə fəaliyyət göstərən qurumların işi yox, elə hər birimizin vəzifəsidir. Tehran Orucoğlu xüsusi olaraq diqqət efir üçün. Həftənin ən çox müzakirə olunan digər bir mövzusu isə Şahan Olimpiya kompleksində baş vermiş qətillə bağlı idi. 20 yaşlı gənc 16 yaşlı yeniyetməni idman yarışı zamanı bıçaqla qətlə edildi. Mənasız bir mübahisə gələcəyə parlaq olacaq bir idmançının həyatına son qoydu, digəri isə həbsxanaya yollandı. Yeniyetmə və gənclərin üzərində bıçaq gəzdirməsi, mübahisələr zamanı ona əl atması bundan öncə də baş verib. Cinayət yaşının bu qədər cavanlaşması isə bizi düşündürməyə vadar edir. Necə olur ki, cavanlar üzərində bıçaqla gəzir, üstəlik onunla ictimai yerlərə, məktəblərə, idman zalına girə bilirlər. Bu son dərəcə təhlükəli haldır. Bunun qarşısı bir dəfəlik alınmalıdır ki, Şağanda yaşanmış dəhşət bir daha təkrarlanmasın. Üzərində bıçaq gəzdirməyin yaxşı bir hərəkət olmadığını yeniyetmə və gənclərə izah etməliyik. Bu bıçağın yeri mətbəxtdir, kiminsə cibi yox. Silah kimi isə ondan cəbhədə düşmənə qarşı istifadə edirlər. Hansısa tanışa, qonşuya, məktəb yoldaşına qarşı yox. Son vaxtlar azyaşlılar arasında özləri ilə bıçaq gəzdirmə halları artıb. Təəssüf ki, elə bu səbəbdən tez-tez bədbəxt hadisələrin baş verdiyinin şahidi oluruq. Ötən həftə baş verən belə hadisələrdən biri Ucar rayon sakini 16 yaşlı Rüfət Əliyevin həmyaşıdı Əli İmanova ona nisiyə dönər vermədiyi üçün bıçaqla xəsarət yetirməsi olub. Şağan Olimpiya idman kompleksində təşkil edilən judo turnirində gənc idmançılar arasında yaranan mübahisə də bıçaqlanma ilə bitib. Sumqayıt sakini Ruslan Səfixanov şəxsi münaqişə zəminində 16 yaşlı Turan Rüstəmovu bıçaqlayaraq qətlə yetirib. Az yaşın üzərində bu soyuq silah sayılır da bıçaq. Gəzdirməyə heç nə vallahi ağla sığan deyil. Nəzarətsizlikdir bəli. Əlbəttə ki, bıçaqla judo zalına necə buraxa bilərəm? Yəqin düz yaxşı yoxlamayıblar. Məncə ona şərait yaratmamalıydılar ki, belə vəziyyət alsın. Həm də idmançının yarış müddətində bıçaq üstündə gəzdirməyə nə qədər düzgün. Yoxlanılmalı üzərində başında yəni nə olduğu, çantalara yəgirilirsə ən azından üstünə yoxlamalı deməsin. Uşaq nədir, bıçaq nədir? Uşaq nə qanır ki? İstədiyini birinə sözünü vuracaq. Ona görə onların atasını, anasını günahlandırmalıdırlar. Az yaşlıların dava eləməyinə normal baxıram. Yəni, hamının cavan vaxtı olur. Amma həm yaşına durub mənim bıçaq qaldırmaq və yaxud da başqa silah falan, yəni bunlara hamısı çox pis baxır. Gənc judoçunun bıçaqlanma anının görüntüləri sosial şəbəkələrdə sürətlə yayılaraq ölkə gündəmində ən çox müzakirə olunan mövzuya çevrilib. Hadisə zamanı orada olan idmançılardan biri həmin anın dəhşətini belə təsvir edir. Çıxdım havalım, bir də gördüm ki, yəni mən məşq yoldaşım, bir də bir iki uşaq Turanı qanlar içərisinə gətirirlər. Həmin ki, vəziyyətdə də Əlağə müəllimin vəziyyəti çox pis idi. Özündə deyil, şoklar içərisində idi, həmçinin biz də. Yəni, gördüyümüzü inana bilmirdik. Dostları onun ölümünə təəssüflənərək deyir ki, Turan çox uğurlu bir gənc idi, heç kəsə dəyib dolaşmazdı. Hamımız bilirik ki, Turan kimi bir dostumuz aramızdan getdi, yəni Qızıl kimi bir dostumuz getdi aramızdan. Fağır uşağı idi, heç kəsindən heç nədə bir söhbəti olmayan bir uşağı idi. İdmanda gözəl nailətləri var idi. Çox fəal idmançı idi, yarışda da iki yəni, dövrəyə udmuşdu, üç dövrəsi qalmışdı yəni, birinciliyə görə. O da nəsib olmadı. Halbuki bütün təyinatlı obyektlərdə ən önəmli məsələ təhlükəsizlik olmalıdır və belə bədbəxt hadisələrin baş vermə riskini minimuma endirmək üçün önləyici tədbirlər görülməlidir. Nəzarət müşahidə kameraları var, yəni fiziki belə deyək, mühafizə var, yəni mühafizə nəzarət eləməklə bu işləri həyata keçirdir. Daha sonra xüsusi detektorlar var, qapıdan içəri girərkən əgər üzərində kəşici, deşici alət varsa, soyuq silah kimi istifadə olunan avadanlıqlar, qurğular varsa üzə çıxır və lazımi digər belə deyək, tədbirlər prosesi həyata keçirilir.
Bıçağın turnir zalına necə gəlib çıxdığı insanlar arasında müzakirələrə səbəb olub. Eyni zamanda yeniyetmə və gənclərin bıçaq kimi soyuq silahlara marağının artdığını şahid oluruq. Ekspert deyir ki, xüsusi hazırlanmış cib bıçaqları kimi soyuq silahların satışında yaş məhdudiyyəti olmalıdır. Az yaşlıların bu kimi vasitələrə əl çatanlığının azaldılması vacibdir. Yaxşı olar ki, bununla bağlı düzdür. Dövlət tərəfindən müəyyən işlər görülsə, müəyyən sahibkarlıq subyektlərlə bağlı da, yəni bunların satışına qarşı müəyyən bir konsepsiya olması öz yerində, ancaq bu işdə yaxşı olar ki, məktəblərdə müəllimlər tərəfindən və yaxud da idman zallarında məşqçilər tərəfindən maarifləndirici tədbirlərin keçirilməsi əlbəttə ki, lazımdır. Məktəblilər arasında bıçaqlanma hadisələrinin də baş verdiyini görürük. Bir neçə ay öncə Gəncədə 8 saylı məktəbdə bıçaqlanan şagirdi buna nümunə göstərə bilərik. Ötən günlərdə şagirdin dərsdə parta üzərinə bıçaq qoyaraq video çəkməsi də izləyiciləri təəccübləndirib. Məktəb direktoru Fayaz Hüseynov deyir ki, yoxlamalardan əlavə şagirdləri bu mövzuda maarifləndirmək önəmlidir. Məktəbin dəhlizində deyək, şagirdlər qarşılanır. Onların ilk növbədə vaxtında gəlməsi, dərsdə davamiyyəti izlənilir. Bunun üçün yüksək səviyyədə təşkilat saatları keçirilir. Məktəbin arzusu gözəl olanda və də şagirdlərin beyninə belə bir şey gətirmək ağlına belə gəlmir. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bu məsələdə valideynləri günahlandırır. Bu yaxınlarda Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsinə məktəb rəhbərliyi tərəfindən müraciət edilmişdir. Çünki uşaq məktəbdə, yəni məktəb kollektivində aqressiv davranışlar nümayiş etdirirdi və komitə tərəfindən aparılmış araşdırma nəticəsində kifayət qədər qayğı ilə əhatə olunmadığını, valideynlər tərəfindən diqqət göstərilmədiyini müşahidə edirik. Bəzən valideynlərin qayğısızlığı, diqqətsizliyi uşaqlarda aqressiya yarada bilir. Sonra onlardakı şiddət qarşısı almaz vəziyyətə gəlib çatır. Bu durumda övladları ilə bacarmayan valideynlər də komitəyə müraciət edir. Müvafiq köməkliyin göstərilməsini istəyir. Bu zaman biz müvafiq qurumlara, məsələnin həllində bizə yardımcı olacaq qurumlara məsələ ilə bağlı müraciət edir və uşağın müəyyən reabilitasiyalara cəlb olunmasını, psixoloji xidmətlərə cəlb olunmasını təşkil edirik. Cinayət əməli törədən 14 yaşından kiçik uşaqdırsa, o qismən məsuliyyətə cəlb olunur. Yəni, törətdiyi cinayətin ağırlığından asılı olaraq təhsil tədris müəssisələrinə yerləşdirilir. 14 yaşdan sonra onlara deyək ki, yenə də müəyyən, belə demək mümkünsə, güzəşli müəyyən cəzalar tətbiq edilir. Amma 18 yaşa qədər, 18 yaşdan sonra isə artıq ümumi vətəndaş kolonlarında onlar da davam etdirirlər öz cəza çəkmə müddətlərini. Deputat deyir ki, ölkədə az yaşlılar üçün nəzərdə tutulan cəzalar normadadır. Onları sərtləşdirmək yerinə bu halların baş verməməsi üçün çalışılmalıdır. Təkcə qanunu sərtləşdirməklə bu iş bitmir. Hər kəs özündən başlamalıdır, vicdanından başlamalıdır, evdəki tərbiyədən başlamalıdır, təlimdən başlamalıdır, hər şey oradan başlayır. Əgər uşaqda yeniyetmədə hansısa bir aqressiya varsa, onu valideyn hiss edirsə, onu müəllim hiss edirsə, onun qabağını vaxtında almaq lazımdır ki, yəqin ki, bu kimi hallarda olmasın. Əlbəttə, çox böyük bir ürək ağrısıdır bu hadisə. Bıçaq, oyuncaq və ya suvenir deyil ki, az yaşlıların üzərində olsun. Belə bədbəxt hadisələrin qarşısı alınsın deyə, onlara soyuq silah gəzdirmənin heç də qəhrəmanlıq olmadığı, əksinə insan həyatını təhlükəyə atdığı izah edilməli və bu məsələdə maarifləndirmə işləri aparılmalıdır. Məryəm Hüseyn, xüsusi olaraq diqqət efir üçün. Bax, belə əziz tamaşaçılar. Yeniyetmələrlə bağlı belə negatif halları eşidəndə ailə ilə yanaşı məktəbin də məsuliyyəti ilk ağla gələn fikirlərdəndir. Məktəb mühiti uşağın formalaşmasında böyük rol oynayır. Amma bəzi təhsil ocaqlarının özlərinin vəziyyəti elədir ki, orada normal tədrisi təşkil etmək belə çətindir. Hazırda ölkə ərazisində 400-dən çox qəzalı vəziyyətdə olan məktəb var. Amma orada dərs keçirlər. Şagird və müəllimlərin həyatı təhlükə altındadır. Məsələn, ötən həftə Şəkinin Çay Qara Qoyunlu kənd məktəbində biz bunu gördük. Sinfin tavanı dərs vaxtı şagirdlərin üzərinə uçdu. Oxşar hal bir çox məktəblərimizdə hər an təkrarlana bilər. Bu məktəbdən daha acınacaqlı durumda olan təhsil ocaqları da var. Əməkdaşımız Şəfəq Samet bölgələrdə bunun şahidi olub, özdə ucqar və dağlıq kəndlərdə yox ha, ölkənin mərkəzi Aran hissəsindədir bu məktəblər. Vəziyyətə baxaq. Yevlax rayonunun Yeni Çobankərə kəndindəki ibtidai məktəbdəyik. Burada 4 sinif otağı var. Onlardan biri bu vəziyyətdə olduğu üçün bir neçə sinif birlikdə dərs keçməyə məcbur qalırlar. Burada şagird siyahısı çıxarıb aparıb vermişik. 116 şagird var bizim kənddə. 116 şagirdə özünüz görürsünüz də burada tikilmiş.
hansı məktəbdə, hansı şəraitdə bunlar təhsil alırlar. Bunlar yağış yağanda burada olasınız, burada göl olur. İki dəmrə uşaq nəvə yolluyuram. Mən də istəyirəm ki, olan yaxşı şərait olsun. Yolluyuruq ki, uşaq gəlsin məktəbə, uşaq gəlir, sürüşür ki, yəni biz orada dərs keçə bilmirik. Valideynlər deyir ki, qonşu kənddəki məktəbin şəraiti nisbətən yaxşı olduğu üçün uşaqları balaca bir avtobusda ora göndərirlər. Avtobusun bir nəfər üçün ödənişi isə 10 manatdır. Uşaqlarımız da bir hesabat. Bu kənddə bir dənə ali təhsilli insan yoxdur. Çünki daha binədən bax bu məktəb olur. Bəlkə bu məktəbin 100 yaşı var. Biri, üçü, dördü doldururlar bir yerə sinifə. O birinci sinif dərs ayrıdır, dördün də dərs ayrıdır. Bunu hansı anlasın bu uşaq? Hazırda bu otaqda 2 sinif dərs keçir. Neçənci sinifsən? 4-cü. Sən neçənci sinifsən? 2-ci. Vəziyyət belədir. Mən istəyirəm ki, yeçin məktəbimiz olsun. Bir məktəbimiz, bir şey olsun. Bizim müraciətimiz odur ki, bizim kəndimizdə məktəb olsun. Da bizim uşaqlar gev qıraqda təhsil almasın. Öz rayonumuzda, öz kəndimizdə qoy təhsilini götürsün. Yeni Çobankərə kəndində məktəbin tikilməsi ilə bağlı layihə var. Lakin pandemiya bu prosesin reallaşmasını ləngidib. Bu məktəb təmirə ehtiyacı olan və plana salınan yeganə məktəb deyil. Yevlağın Xanaban kənd tamorta məktəbindəyik. Bina 1967-ci ildə tikilib. Hazırda məktəbdə 365 şagird təhsil alır, amma məktəbin şəraiti yoxdur. Bura məktəbin idman zalıdır, amma görünür, burdan şagirdlər istifadə edə bilmir. Lakin quşların yuvasına çevrilib. Məktəbdə istilik sistemi yoxdur. Sinif otaqları odun sobasının hesabına isinir. Onun isi də demək olar ki, bütün sinifə yayılır. Uşaqlar palto və gödəkçədə odun sobasının isitdiyi və dumanını yaydığı siniflərdə oturmağa məcbur qalırlar. Artıq 3 aydır ki, təhsil ilinin başlamasına baxmayaraq, bəzi siniflərə heç dərsliklər də verilməyib. Bu məktəb isə nisbətən yaxşı təmirli məktəb sayıla bilər, amma sadəcə kənardan baxılanda. Lakin hər şeyi göründüyü kimi deyil. İçəridə vəziyyət tamam başqadır. Yevlax rayon 5 nömrəli tam orta məktəbin binası 1936-cı ildə tikilib. Müharibə dövründə xəstəxana olsa da 1965-ci ildən məktəb olaraq fəaliyyət göstərir. Biz istəyərdik ki, uğurlarımızın, nailiyyətlərimizi daha gözəl binada, daha yaxşı məktəbdə idi. Yəni məktəbimizə baxmayaraq nailiyyətlərimiz var, amma yenə də istəyərdik ki, daha qəşəng məktəbdən əvəz olsun. Yəni biz istəyərdik ki, yaxşı məktəblərə təhsil alaq, yaxşı məktəblərdə oxuyaq və istəyərdik ki, məktəbimiz təmir olsun. Məktəb binasının vəziyyəti pis olsa da, burada təhsil səviyyəsi yüksəkdir. Məsələn, ötən il bir sinifdə 19 şagirddən 18-i tələbə adını qazanıb. Onlardan 16-sı universitetə, 2 nəfər isə kollecə daxil olmuşdu. Yəni bu cürə bizim nailiyyətlərimiz olduğu halda məktəbimizin təmirsiz olmağı bizi məyus eləyir. 5 nömrəli tam orta məktəb 680 yerliyi olsa da, hazırda 1200 şagird təhsil alır. Sonuncu dəfə isə 2006-cı ildə əsaslı təmir olunub. Hər il cari təmir olmağına baxmayaraq, məktəb binası köhnə bina olduğuna görə artıq demək olar ki, binanı tam normal vəziyyətdə saxlaya bilmirik. Valideynlər şagirdlərini məhz bu vəziyyətə görə çıxartmaq istəyiblər. Lakin keyfiyyətli təhsil olduğuna görə uşaqlarını çıxartmırlar, gözləyirlər. Bu yaxınlarda demək olar ki, fevral-mart aylarında yeni binanın tikilməsi nəzərdə tutulur. Təəssüf ki, oxşar vəziyyəti digər mərkəzi Aran rayonlarında da görmək mümkündür. Ağdaş rayonu Şəmsabad kənd tam orta məktəbində də şagirdlər divarları çat, döşəmələri yamaq otaqlarda dərs dinləməyə məcbur olurlar. Öz daxili imkanlarımız hesabına gücümüz çatan qədər bunların istifadə edib düzəltmişik. Ancaq gördüyünüz ki, bugünkündə vəziyyət heç də ürək açan deyil. Uşaqlar çox yaxşı olmayan vəziyyətdə dərs keçirirlər. Bu da görünüşü göz qabağındadır. Bu məktəbdə də istilik sistemi yoxdur. Otaqlar odunsuz yanan odun sobasının hesabına qızınır. Odun əvəzinə ağac yonqar yandırırıq, hal-hazırda siniflərdə isitmək üçün. Boşaldırıq qabları burada, sonra isə içərdə görünüş göz qabağındadır. Orada doldururuq bu qablara, aparırıq siniflərə. Və orada uşaqları isitmək üçün istifadə olunur. Görkəmli şərqşünas alim Muxtar Əfəndizadənin adını daşıyan məktəbdə təkcə sinif otaqları yox. Məktəbin idman zalı da ürək açan vəziyyətdə deyil. Sinifdə otururam 5 dəqiqə, 10 dəqiqə nəzəriyyə verirəm. Gətirirəm ki, zalda məsələn voleybol idman oyunlarına məşğul olsunlar. Uşaqların ayağını altır, bilmir. Uşaq top gəlir, bilmir uşaq topa baxsın. Yoxsa deyirəm, ay uşaq ayağı altına bax, yıxılarsan. Hər yerdə mismar çıxır.
Ders başlamamışsan qabaq elə çəkici götürürəm, ancaq misvarları vururam ki, taxtalar qalxmasın. Məktəbin direktoru Səbinə Mehdiyeva deyir ki, ötən il 11 şagirddən 7-si tələbə adını qazanıb. Lakin bu il məktəbin 2 əlaçı şagirdi şəraitsizliyə görə şəhər məktəblərində oxumaq üçün buranı tərk ediblər. Məktəbimizi bitirən məzunlarımızdan polkovniklər, müharibədə iştirak edən, qəhrəmanlıq göstərən çoxlu hərbiçi oğullarımız var. Məktəbimizin şəraiti, maddi texniki baza baxımından şəraiti aşağı səviyyədədir. Binaların vəziyyəti çox təmirsizdir və elə bu bizim işimizi daha layiqincə yerinə yetirməyimizə maneçilik törədir. Kürdəmir rayon Karrar qəsəbəsindəki tam orta məktəb isə 1990-cı ildə hazırki binaya yerləşdirilib. 404 yerlik məktəbdə 308 şagird təhsil alır. Məktəbin 3-cü mərtəbəsində təhsil dayandırılıb. Çünki binanın damından axan yağış suyu 3-cü mərtəbəni yararsız hala salıb. Məktəbimiz əsaslı təmir olunmayıb, cari təmir olunmuşdur 2013-cü ildə. Dam örtüyü dəyişdirilmişdir. İdman zalı yarımça qalmışdır, tikilisi yarımça dayandırılmış və dam eləməmişdir. Hal-hazırda məktəbimizdə idman zalı yoxdur. Üzümüzə gələn illərdə təmir gözlənilir məktəbimizdə. Adları çəkilən rayonlarda və kəndlərdə olan məktəblərin vəziyyəti ilə bağlı regional təhsil idarəsi ilə əlaqə saxladıq. Bildiririk ki, Mərkəzi Aran regional təhsil idarəsinin tabeliyində fəaliyyət göstərən və hazırda əsaslı təmir tikintiyə və yenidən təmirə ehtiyacı olan ümumi təhsil müəssisələrinin bir qismi 2022-23-cü tədris ili üzrə Azərbaycan Respublikası Dövlət İnvestisiya proqramına salınıb və adları qeyd olunan məktəblərin yaxın vaxtlarda yenidən tikilməsi və əsaslı təmir tikintisi planlaşdırılır. İşıqlandırmaq istədiyimiz şəraitsiz məktəblər Mərkəzi Aran, Nil Muğan ərazisində yerləşir. Sabirabad rayonunda da bir sıra kəndlərdə məktəblər oxşar haldadır. Lakin görünür, buradakı şəraitsizlikdən məmnundular. Yardım yoxdur sizin şəkilə gəlmək. Siz burada nə işə baxırsınız? Mən direktoram. Tapşırı belirlər, tapşırı belirlər. Çəkiliş komandasına qarşı çıxan, kobud rəftar edən direktordan fərqli olaraq məktəbin müəllimləri çəkilişə, məktəbin yazıq halını göstərməyə, danışmağa çalışırlar. Bax ki, bilirsən ki, qəzalı vəziyyətdə də mənim məktəbim. Mən işdən çıxaracaqsa, qoy çıxarsınlar işdən. Heç problem mənim üçün, məni törədirən Allahdır, bu deyilsin. Axı, niyə mən bu əziyyəti çəkməliyəm? Direktoru razı salmağa çalışırdıq ki, məktəb qəzalıdır və hazırki vəziyyəti işıqlandırmaq istəyirik. Lakin bunu bizim deməyimizə ehtiyac qalmadı. Bunlara başa salmaq istəyirəm ki, icazə yoxdur. Bizə tapşırıb belədir. Bəli, qrupa da atılıbdır, oxumuşam da, elan da vermişik. Görünür, adı çəkilən WhatsApp qruplarında yazılan xəbərdarlığı bütün Sabirabad məktəblərinin nümayəndələri oxuyub. Yoxsa şəraiti olmayan məktəblərin işıqlandırılmasını niyə istəməsinlər ki? Gedin təşrihə, gördün adamı, gedin gəlin. Xaşım, gedin götürün kim istəyirsiniz, gəlin çəkin. Təhsil şöbəsindən gedin bir nəfər götürün gəlin. Adı çəkilən Mil Muğan Təhsil İdarəsi ilə əlaqə saxladıq. Bildirildi ki, məktəblərin təmiri üçün layihə var, lakin hazırki vəziyyətini işıqlandırmağımıza icazə yoxdur. Qeyd edək ki, Azərbaycanda 434 məktəb tam yararsız vəziyyətdədir. Hazırda bu məktəblərin təmir edilməsi və yenidən tikilişi üçün 3 milyarda yaxın vəsait lazımdır. Gələn ilin dövlət büdcəsindən ümumilikdə təhsil xərcləri üçün 4,4 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Şəfəq Samet, İslam Nəcəfov, xüsusi olaraq diqqət efir üçün. Əzizləyicilər, moped idarə etmək üçün sürücülük vəzifəsi tələbi həftənin müzakirə mövzularından birinə çevrildi. Əslində, uzun müddətdir ki, məsələ gündəmdə idi, çünki moped sürənlərin necə gəldi hərəkət etməsi və buna görə heç bir məsuliyyət daşımamaları yollarda təhlükəli vəziyyət yaradırdı. Yeni qaydanın tətbiqi ilə bu problemin həlli gözlənir. Amma məsələ bununla bitmir, çünki velosiped və skuter sürənlərin sayı da Bakıda sürətlə artmaqdadır. Hazırda onlar da avtomobil yollarına çıxmağa məcbur qalırlar. Əslində, velosiped və skuterlər üçün ayrıca yollar təşkil edilməlidir. Amma paytaxtın böyük bir hissəsində belə yollar yoxdur. Mövcud velosiped yolları isə bəzən ya zəbt olunur, ya da standartlara uyğun gəlmir. Əməkdaşımız Anar İbrahimli mövzuya nəzər salıb. Paytaxtda moto nəqliyyat vasitələrinin sayı günbəgün artır. Əvvəllər belə minik vasitələri ilə ara sıra rastlaşırdıqsa, indi hər küçə prospektdə qarşımıza çıxır. Bəzən moped sürücüləri qaydaları kobud şəkildə pozur, bu da digər sürücüləri narahat edir.
sağdan deyil de bunu yani məcburən özümüzü buna məcbur eləyə bilmərik. Ona görə velosipedçilərlə bağlı qanunvericilikdə müəyyən qaydalar dəyişilməlidir. Yollarda avtomobil sürücüləri çoxluq təşkil etdikləri üçün digər nəqliyyat sürücüləri daha ehtiyatlı davranmalıdırlar. Skuter sürən vətəndaşlara tövsiyəmiz ondan ibarətdir ki, yol hərəkəti qaydalarına riayət etsinlər, avtomobil yollarına çıxdıqda yolun sağ zolağı ilə hərəkət etsinlər və magistral yollarda onu nəzərə alsınlar ki, üstünlük moped sürücüləri başlıqlı və velosipeddən istifadə edənlərin istifadəsinə verilmişdir. Bundan əlavə dəniz kənarı milli parkla əlaqələndirən yolun sahil bağı ətrafından keçən hissəsində də velosiped zolağının inşası həyata keçirilir. Sahil bağı ətrafında hazırda velosiped yolunun salınması ilə bağlı işlər davam edir. Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar olaraq inşası dayandırılmışdır. Həmin ərazidə hələ ki velosipeddən və skuterdən istifadə etmək tövsiyə olunmur. Milli Məclisdə skuterlərə fərqlənmə nişanlarının taxılması da təklif edilib. Xaricdə bu problemi aradan qaldırmaq üçün həmin skuterlərə fərqlənmə nişanlarının taxılması məcburiyyəti gətirilir. Biz nəzərə alsaq ki, bu skuterlər kifayət qədər artan temlə artırmaq, yaxın məsafələrə isə piyada getmək tıxacları azaldan amillərdəndir. Amma insanların çox vaxt şəxsi avtomobillərdən və onlardan istifadənin verdiyi komfortdan imtina etmək istəmirlər. Bunun üçün ilk növbədə dövlət məmurları, deputatlar, ictimai xadimlər özləri bir nümunə göstərməlidirlər. Ötən həftə Gənclər və İdman Naziri Fərid Qayıbov işə piyada getməsi ilə yeni bir kampaniya başladı. Tanımış insanlar şəxsi və xidməti avtomobillərdən imtina edib, heç olmasa ara-sıra ictimai nəqliyyatda piyada çəkilərində görünsələr, bu cəmiyyətdə təşviq olunur. Amma görək bizim məmurlar və millət vəkilləri işə piyada yaxud metro və avtobuslarla getməyə hazırdırlarmı? Onların şəxsi avtomobillərdən imtinası tıxaclardan çıxış yolu ola bilərmi? Aqil Uluxanlı'nın mövzula bağlı araşdırmasını izləyək. Hər gün paytaxt sakinləri işə, ünvana çatmaq üçün saatlarla tıxacda qalmalı olurlar. Ekspertlər, millət vəkilləri tıxacın həlli üçün təşriflər irəli sürsə də, problem olduğu kimi qalmaqdadır. Amma sadəcə danışana kimi bu təşriflərdən birini realda tətbiq etmək lazımdır. Bu addımı da məhz Gənclər İdman Naziri ilk olaraq atdı. İşə ictimai nəqliyyatla piyada gedirik. Düşünürəm ki, bu sağlam həyat tərzini və ətraf mühitinin qorunması üçün çox faydalı bir təşəbbüsdür. Və hamını bu təşəbbüsə qoşulmağa çağırıram. Bəli, Cənab Nazir Fərid Qayıbov kimi digər dövlət məmurları da piyada ictimai nəqliyyatdan istifadə edərsə, tabeliyində çalışdığı əməkdaşlar da ən azından bu addımı ata bilərlər. Bax, bu üsulların təbliğinə böyük ehtiyac var və təbliğat təşviqat vasitələrində ən yaxşı nümunəsi gözəl davranış variantlarını göstərməkdir. Konkret məşhur adamlar, o siyasi xadim də ola bilər, dövlət məmuru da ola bilər, ictimai məşhur bir adam ola bilər, ictimai nəqliyyatda hərəkət edir, velosiped sürür, özü də velosipedi göstərir üçün sürmür. Doğrudan işə velosipedinə gedib gəlir. Və yaxud piyada işə gedib gəlir. Röya Arıx Ayxan, sonra onunla bir oxuyan o trio qrupası tezə-tezə çıxanda onlar hamısı avtomobillə yox idi, kəsib qızlar idi. Onlar hamısı gedib gəlirdilər avtobuslarda, metroda. Görmüşəm onları o vaxt kivanlıqda. İndi hər kəsin də avtomobili var, pullanıblar. Adam da özü komfortda istəyir hissələmək, gedmir ictimai nəqliyyatda. Mən Avropada yaşayan adam kimi, yəni ki, mən bir vaxt olar gəlmişəm. Orada dünya görüşü başqadır. Yəni ki, dünya görüşü başqadır və onlar başqa fikirləşirlər. Onların fikirləşməyi tam başqadır. Bizim məmurlardan da ayrı bir şey. Velosipeddən mütəmadi istifadə edən məmurlar arasında Müdafiə Sənayesi Naziri Mədət Quliyev də var. Əslində isə bu cür 10-15 qurumun rəhbərləri bir ay mütəmadi əməkdaşları ilə birgə ictimai nəqliyyatdan istifadə, velosiped, skuter və yaxud müəyyən məsafələri piyada qət edərlərsə, nəqliyyatın yükünün nə qədər azaldığını görmək olar. Hansısa günlər bizim məmurlar, bizim dövlət qulluğunda çalışan vətəndaşlarımız və yaxud sadə vətəndaşlarımız, fərq yoxdur bunlar, günün hansısa bir saatında ictimai nəqliyyatdan istifadə edərlərsə və yaxud velosipedlə, skuterlə və yaxud əlavə digər nəqliyyat vasitələri ilə işə gələrlərsə, istər-təməz bu yük biraz azalmış olar. Ekspert Elməddin Muradlı isə deyir ki, nəinki avtomobillərin, piyadaların hərəkəti üçün yollar azdır və ya yoxdur. Ümumən, nazirin çağırışı müsbət qiymətləndirilə bilər.
və trendə də çevrilə bilər. Sadəcə insanlarımız nə piyada rahat gəzə bilmirlər, nə ictimai nəqliyyatdan rahat istifadə edə bilmirlər, nə də şəxsi avtomobillə rahat hərəkət mümkün deyil. Hər gün Xırdalan dairəsindən üzü 20 yanvar istiqamətində dəhşətli tıxaclar olur. Bəlkə də bir saat və daha artıq tıxacda qalmaq mümkündür. Əgər sərnişinlərin, yəni imkanı olsa, buradan avtovağzala ən azından 20 dəqiqəyə, 15 dəqiqəyə piyada çatmaq mümkündür. Sadəcə olaraq buna əngəl törədən piyadalar üçün yolu, yəni səkilərin yoxluğudur. Deputat Naqif Həmzəyev də ictimai nəqliyyatdan istifadə etsə də, mövcud problemlərin olduğunu deyir. Bəzən olub yarım saat metroda gözləmişəm, çünki o qədər böyük tıxac olur ki, metronun özündə də mən həmən qatara minə bilməmişəm. Məcbur olub gözləmişəm, çünki o basa-basda minməyin bir mənası yoxdur. Sadəcə gözləməkdən başqa çıxış yolu tapa bilməmişəm. Bu baxımdan da metroda da müəyyən dərəcədə qatarların sayını artırmağa ehtiyac var. Avtobusları da müəyyən dərəcədə reyslərində xüsusi düzəlişlər etmək lazımdır. Təklifim ola bilər ki, metroların sayı çoxalsın. Səhərdə çox insanlar bir-birinin üstünə çıxırlar, çıxa bilmir. Nə girə bilirik metroya da çıxa bilirik. Yəni cəmaat özü bizi salır metroya, özü də çıxardı da, yəni heç cürə yəni şey eləyə bilmirik ki, biraz metroların sayını çoxalsalar yaxşı olar. Deputat Razi Nurullayev də metrodan istifadə etsə də, mövcud problem onun da rahat ünvana gedib çatmasında çətinlik yaradır. Həmin o ictimai nəqliyyatda o qədər tartışırlar ki, pencəklərinin düyməsi qırılır, düşür, ayaqları tapdalanır, orada bəzi insanlar əlbəyaxa olurlar, insanlar bir-birinin qarnının içinə girir. Niyə? Ona görə ki, birincisi, Azərbaycanda ictimai nəqliyyat sisteminin doğru dürüst fəaliyyəti üçün yollarımız uyğun deyil. Avtobusların tıxaclarda gecikməsi və ya xəttə az çıxması insanların metroya axınına səbəb olur ki, bu da qatarlarda, platformalarda dəhşətli sıxlıq yaradır. Elmlər Akademiyasının önündəyik, tək bu ərazidə 4 nazirlik, 3 universitet yerləşir və bu da tıxaca səbəb olan əsas amillərdən biridir. Bu cür problemlərin həlli ilə bağlı biz beynəlxalq təcrübəyə müraciət etsək görərik ki, onlar dövlət qurumlarını və ya hansısa universitetləri şəhərdən kənara çıxarırlar və ya şəhərin o qədər də sıx olmayan ərazisində böyük bir kompleks tikirlər. Orada bir neçə nazirlik və ya bir neçə müəssisəni orada yerləşdirirlər və nəticə itibarilə o sıx ərazilərdən yükü azaltmış olurlar. Yəni bu təcrübə Azərbaycanda və xüsusilə Bakıda tətbiq olunsa çox yaxşı olar. Bakı Dövlət Universitetinin qarşısındayıq və burada olan avtomobillərin əksəriyyəti demək olar ki, tələbələrindir. Və bunun da nəticəsidir ki, paytaxtda tıxaclar olur. Əgər tələbələr universitetlərə avtomobillə deyil, ictimai nəqliyyatla gedərlərsə, düşünürəm ki, bu problemin qarşısı az da olsa alına bilər. Tələbəsiz? Bəli. İctimai nəqliyyatdan necə istifadə edirsiniz? Xeyr. Səbəb? Səbəb öz avtomobilim olmağına görə. Nazirliklərin, bəzi qurumların şəhərdən çıxarılması mümkündürmü? Bəli, mümkündür. Məsələn, nümunə deyək, dövlət sərhəd xidməti. Bir nümunədir. Yəni, dövlət sərhəd xidməti adı üstündədir. Bu, sərhəd qoruyur. Məsələn, sahil metro stansiyasının yanında, şəhərin mərkəzində hansı sərhədi qoruyur? Nə var orada? Təhsil, elm, mədəniyyət 90%-ə yaxın Bakıdadır. Tədricən orada da yaratmaq lazımdır ki, adam elə orada da universitet tapıb oxusun. Yəni, Bakı Dövlət Universitetini insana köçürə bilməzsən. Bu dəqiqə o milyardlardır. Amma tutaq ki, Ağdamda, nə bilim, Gəncədə, tutaq ki, Beyləqanda bir universitet yaratmaq lazımdır ki, Bakı Dövlət Universitetinin rəqib ola bilsin. Təhsil, mədəniyyət, dövlət idarələri əgər regionlara köçürülsə, hətta yaradılsa, Bakıya insan axının qarşısı alınar və bölgələrin də maddi rifah halı daha da yaxşılaşar, inkişaf edər. Əks halda küləklər şəhəri olan Qoca Bakı bu yükü daşıya bilmədiyindən yollarda nəinki avtomobillər insan əlindən tərpənmək olmayacaq. Aqil Uluxanlı, Kənan Məmmədov xüsusi olaraq diqqət efir üçün. Belə izləyicilər, daha bir buraxılışın sonuna gəlib çatdı. Diqqət efir bu həftəlik efirdəki işini yekunlaşdırır. Növbəti həftə şənbə günü 21:45-də burada olacam. Bizi gözləyin və izləyin. Hələlik.